Şimal zonasına səfər çərçivəsində Qubada olan Amerika Birləşmiş Ştatları dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kent və Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Örül Litzenberger Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevlə görüşləri zamanı Qubanın turizm potensialı ilə maraqlanıblar. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Örül Litzenberger gələcəkdə iqtisadi sahədə Azərbaycanla əməkdaşlıq çərçivəsində turizm sahəsində də əməkdaşlıqları genişləndirmək niyyətində olduqlarını bildirib. Və Birləşmiş Ştatlar istəyir ki, Azərbaycana öz turizm potensialını inkişaf etdirməkdə kömək etsin. Bundan başqa Qubanın alma bağları ilə maraqlanan amerikalı qonaqlar Quba almasının dadına baxaraq almanın ixrac coğrafiyası ilə maraqlanıblar. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Qafqaz TV-yə özəl müsahibəsi zamanı bildirib ki, Azərbaycanda turizm kanalının olması ölkədə turizmin inkişafı üçün geniş imkanlar yaradır. For the question, I want to congratulate Kavkaz TV. Mən Qafqaz televiziyasını turizmin inkişafına xidmət eləmək istiqamətində çalışdığı üçün təbrik eləmək istəyirəm. Turizmin inkişafının ən önəmli yollarından biri də elə bu vasitədir sizin fəaliyyətiniz sayəsində. Müsahibəsində Qubanın turizm potensialından danışan səfir vurğulayıb ki, burada turizmin inkişafı üçün hər cür şərait var. Gördüyünüz kimi burada ağaçlar çiçək açıb, çox gözəl bir mənzərə var və qeyd eləmək istəyirəm ki, biz şahid olduq ki, burada hotel deməli infrastrukturu var, nəqliyyat infrastrukturu var ölkədə və biz istəyirik ki, Azərbaycana gələn turistlərin sayının artırılmasına köməklik göstərək və mən turistləri çağırmaq istəyirəm ki, Azərbaycana gəlsinlər. Azərbaycan bildiyiniz kimi nəqliyyat qovşağında yerləşir və buna görə də Azərbaycandan yalnız yüklərin, malların daşınması üçün deyil, eyni zamanda insanların da turizm məqsədi ilə səyahət etməsi üçün hər cür imkanlar var və bundan da istifadə etmək lazımdır. Və gələn insanlar özləri görəcəklər ki, biz istəyirik şahidi olaq ki, Azərbaycan bir turizm məkanına, yəni insanların üst tutduğu bir turizm məkanına çevrilib. Birləşmiş Ştatlar elə bir xidmət sisteminin yaradılmasına səriştəsi ilə, təcrübəsi ilə köməklik göstərə bilər ki, bunun sayəsində yalnız ölkə daxilində deyil, həm də ümumilikdə regionda və dünyada Azərbaycanın turizm potensialı inkişaf etdirilə bilər və biz elə bir biznes deməli şəraiti yarada bilərik ki, bunun sayəsində Azərbaycanın malik olduğu turizm potensialı daha da inkişaf eləyər.